Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi sentyabrın 12'sinden 13'üne geçen gece Ermənistan Silahlı Qüvvələrinin təxribatı nəticəsində şəhid olan qəhrəmanlarımızdan biri de SOS Uşaq Evində böyüyən 269 sayılı məktəbin məzunu Səbuhu Əhmədovdur. Valideyn himayəsindən məhrum olmuş, xalqından başqa kimsəsi olmayan igidimiz bugün 2-ci Fəxri Xiyabanda dəfn olunub. Biqaz, izdihamla son mənzilə yola salınan şəhidin dəfn mərasimindən görüntüləri oxuculara təqdim edir. Allah rəhmət eləsin.